Bu işlə təzədir, bu prezidentin təzə fərmanları aydındır. Sizə mən onu deyə bilirəm ki, bu çoxdan olmalı idi, çox gecikib bu işlər. Yəni bu vaxt nə eləməli idi bunu? Şükür Allah, yenə də hələ gec deyil. İndi qədər bilmirdilər belə bir şeylər var, icra məmurları nədir filan. Yəni bunlar hamısı aydın şeylərdir, olmalı idi. Mənim tövsiyəm, fikrim odur ki, belə davam eləsin. Belə bu adamlara qarşı bir dəfəlik son qoymaq lazımdır. Yəni belə insanlar, bu xalqa xidmət eləməyənlər, nə icra nümayəndələri, kim olur olsun, fərqi yoxdur. Hansı məmur olursa olsun, xalqa xidmət eləməlidir. Bu gecikib, bizə çox gecikib bu iş. Gec də olsa yenə yaxşıdır, aladır. Mənə elə gəlir ki, əgər belə getsə, bəlkə də bir şey alınsın mənim. Mən belə bilirəm, nə bilim. Öz mövqeyim belədir. Yəni demək, bunu gecikiblər. Nə bilim, mən yenə də inanmıram ki, bu axıra qədər davam eləsin. Nə inanmırsın? İnanmıram, yox, məndə inam yoxdur. Çünki bu üzü biz belə bir hal qalınıb ki, bunu verir, bilirəm, niyə birazı verməzsiniz? Ancə mən açıq deyirəm. Deyirəm, belə bir məmurlarla, belə bir, nə bilim, vəzifəli şəxslərlə işləmək qeyri mümkündür. Bunları təmizləmək lazımdır. Prezident yaxşı ayılıb, nə bilim, ayılıb, necə ayılıb, daha indi bilmərəm. Yəni, siz başa düşürsən. Yaxşı, rüşvət alan məmurları, belə deyək, işdən çıxartmaq düzdür, o dövlət işidir. Yəni, mən qarışa bilmərəm, amma vətəndaş olaraq təbii ki, biraz seyrəltsələr, yəni vətəndaşlar da nəfəs alarmaz. Mənim işimə icra hakimiyyəti baxmır. Mənim özüm pensioner adamam. Mənim qızım diyarizdir. Mən neçə dəfə əzələrlə müraciət etmişəm icra hakimiyyətinə, baxmırlar. Qızımı da aparmışam icra hakimiyyətinə. İcra hakimiyyəti deyir, get hara şikayət edirsən qədə. Bu gün də 2 dənə, 3 dənə ərizə göndərmişəm prezidentə ki, mənim bu işlərimə baxsın. Mənim gəlib bu işığımı kəsirlər, suyumu kəsirlər. Qızım diyarızdır, gecə saat skorpamuş gəlir, şam ışığında. Mən uşağa iynə vurdururam, sistem vurdururam. Bir də icra hakimiyyəti, mənim burada Mirzəqəliyev 150-də 2 dənə evim var idi, bir dənə evimin pulunu verib, bir dənə evimin pulunu verməyib. Qaçqındır, gedib özünə order düzəldib, 30 min pul alıb çıxıb gedibdir. İndi mən də kümüşəm üstünə, mənim şikayətimə nə icra hakimiyyəti baxır, nə nazirlər baxır. Yasamal icra hakimiyyəti. Adlarının hansı bəyəndir? Əziz müəllim. Başqa, yəni? Bəli, Əziz müəllim. Gəldi qızım diyarızdan gəlib, huşsuz olub, onu aparıb bankda qol çəkdiribdir ona. 37.500, 5 manat ona pul verib. Mənim də bir otağım orada qalıbdır. Bir otağıma da qaçqın gedib özünə order düzəldib, nətər ağdam qaçqınıdır, yerli gedib özünə dokument düzəldibdir. Mənim özüm də gədəbəyliyəm, 60-cı ildən Bakıda yaşayıram. Məsələ ondadır ki, mən bu haqda heç siyasətə qarışmamışam, yəni siyasətlə maraqlanmıram. Çünki yəni bu başdan gələn şeydir, yəni ki, gerək bunu yuxarılar tədbir görsünlər, biz sadə vətəndaşlar o, biz nə deyə bilərik. Biz ancaq əmrə tabi olan adamlarıq. Qısınlar ki, görsünlər ki, kasıblar necə əziyyət çəkir. Onlar oturub istol dalında, amma kasıblar burada əziyyət çəkir. Neçə, iki uşaqla körpə bir, balaca bir otaqda, havasız bir otaqda uşaq baxırıq. Amma gedib qapısını döyürsən, deyir ki, get filan yerə müraciət elə, get filan yerə müraciət elə. Deyil, 6 ay ver, sizə sosial düzəldim. Amma imkan yoxdur, mən nətər eləyim. Neçə dəfələrlə mən özümlə şəxsən prezidentimizə məktub yazmışam, amma yenə də cavab gəlir ki, yəni nəzdimizdə sizə baxası heç nə yoxdur. Neçə dəfələrini demişəm ki, bir nümayəndə göndərin, gəlsin yaşadığımız yerə baxsınlar. Amma nə olsun, gəlib baxmır. 10 ildir 2 dənə körpə uşaqdır, məsələ gəlir, baxıram. Haralara müraciət eləmişəm, amma nə olsun, heç nə. Əlbəttə ki, hər şey alınmalıdır əlimdə. Bəs sələ. Sizin üçün bağcadınlar, o deyəmə, bu hamısını güllələmək lazımdır. Onlara kim salam mələküm edib, onları da güllələmək lazımdır. Onlar hamısı haram tükənlə gəlib oturublar orada. Hamısı rüşvətlə. Pensionerə verir 200 manatı, güya pensiyanı qaldırıb, deputatlar alır hələsə 5 min. Ya olan qohumları nə qədər alırlar. Haram tükənlə böyüyən adam nə bilər ki, halal nədir? Yəni bu quruluş dəyişməlidir, kökündən dəyişməlidir. Yeni adamlar gəlməlidirlər, yeni təfəkkürlə, fikirlə.
Yoxsa bu ay yaxşı oğlandı, bu əmi oğlu, bu xala oğlu qoy qalsın burada, belə olmaz. Mənə belə yer elbirdilər, onları çıxarmaq, onlarla bacarmaq olmayacaq, mən belə baxıram. Çünki öz başıma gəlib, bir şıxdır, gəlir, yazıbsa, ora gedib mən onu deyə bilmirəm ki, bu şıxı mənə yazmışsınız, bu deməli rüşvətdir, bunlar öz işlərindədirlər də. Mən belə onları belə çıxarmaq da, mən yəni, bacarmaq olacaq, olmayacaq, onu bilmək olmaz. Azərbaycanda düzgünlük yoxdur, yəni. Yəni, çox pis vəziyyət. Heç kim, heç kimə belə baxmır, kim nə istəyir, onda öz başınalıqdır. Onu deyə bilərəm, başqa tanım. Onlara əlavə cəza olaraq, məsələn, pul cəzası verilə bilər. Məsələn, nə deyim, rüşvətxorluq ediblər, insanlardan pul alıblar da. Onlardan pul cəzası, məsələn, 10 min, 20 min miqdarda pul cəzası verilə bilər. Siz də hansılarını tanıyırsınız? Müşəxil və korrupsiyonlu namirlərdən, məsələn, Facebook sosial şəbəkəsindən olan sizlər, digər sosial şəbəkələrdən. Bir çoxunu tanıyam, proses adını çəkmək istəyəm onu. Onu hər şəxsən öz əməlini davam edir. Əkədən öz əməlini davam verir. Bunlar biri, bəzə bir kət xordursə, biri oğludursə, biri cinayətkardursə, əkədən özünə davam verir. Mən artıq heç də deyə bilmərəm axı. Qarabağ veteraniyam. Üç dəfə yaralanmışam, üç dəfə yaralanmışam. Dəzdən qalib döyüşmüşəm. Ağdam alınanda, Ağdam alınanda mən 30 yerdən yaralanmışam. Bütün hər sənətlərim var. Amma mən bugünə kimi sənət ala bilmirəm. Həqiqətən də mən döyülmüşəm. Nə Azərbaycandan danışırsa, Azərbaycan var. Var. Biz artıq bir şey istəmirik ki, vətəndaşa, əziyyətinə nə düşür o? Onu istəyirik. Biz hökuməti qoruyuruq, hökumət də bizi qorumalıdır. Baxsam, öz başınası da yox. Adları nədə olar, bilirsinizmi o məmurların adlarını? Məsələn, adı rüşvət və korrupsiya bulaşan məmurların adlarını bilirsinizmi? Kimlər tanıyırsınız? O qədəsi var, o qədəsi var. Onu desən ki, kimdir? Kim, kim, ad çəksin burada? Kimdir? İndi sən təsəvvür et ki, mənim evdə bu qalında sənət var. Biri, məsələn, müdafiə naziri. Siz mümkün olmayan şeydən danışırsınız. Bu mümkün deyil mi? Yox. Nə olağın tutulması mümkündür, nə də işdən çıxarılması. Başqa nə deyim? Hansıların adlarını bilirsiniz dayıba? Hə? Adı rüşvət və korrupsiyaya bulaşmış hansı məmurları tanıyırsınız? İndi deyim, mənə də tutsunlar. Bakı şəhər prokurori. Hə? Mən o deyibə orada olurdum, o binaya. Yerini göstərdi, işləyir orada, yerini göstərdi, çəkərsin. Orada olurdu. Gəldilər damında, üstün, düz ortasında, deşik açdılar. 30 santimetr. Hə, mən istədiyim pulu vermirdim. Yəni, pul da elə istəmirdim. Oradakı evlərin qiymətini istəyirdim. Öz evimdən bir anca aralı, həmin kvadratda ev istəyirdim. Hə, ala bilmədim. Axırda qorxudan, onlar verən pulla razılaşdım, çıxdım. İki dəfə başı şəhər prokuroruna getdi, məktubu. Mən antikorrupsiya yazmışdım, ola göndərdilər ona. İki dəfə, axırda bir dənə uzun məktub gəldi, evdə bir məktub, sən axtarıb taparam da. Ay, heç nə başa düşməzdim, bir dənə onu başa düşdüm ki, bunların haqqı var mənim evimi deşməyə. Beton dam idi, ikinci mərtəbəni söktülər ekskavatorla, töküldülər birinci mənim evimin üstünə. Dedim, ona belə insafsızlıq olar, olmaz axı. Heç qanun da ona icazə vermiyormuş sökməyə. Sonra başladılar, bir iki ay gündə 10 dənə daşı tökü, çıxardıb oradan mən damımı tökməyə, beton edilər. Orada alınmadı, gəldilər düz ortadan, düzdün ortasından. Hə, adam öldürmək istəyirdilər. Oyla da çıxmadım, kanalizasiyanı doldurdular, axı gördüm, mümkün deyildi. Onlar ancaq öldürməyə gəlirlər. Qorxudan onlar deyəndən razılaşdım, çıxdım. Məncə o işlə çıxarmaqla o cəzalanmır yəqin ki, çünki o hara geçsə həmin əməli törədəcək. Nəsə bir əlavə cəza olsa, bəlkə yaxşı olardı. Bəs hansıları tanıyırsınız xalaba, adı korrupsiyaya bulaşan məmurlardan? Belə bilmirəm sözün düzü. Bəlkə də çoxu